Azərbaycan prezidentinin məqsəd yönlü, ardıcıl və müdriq siyasətinin nəticəsində 2020-ci ilin noyabrında torpaqlarımızın işğaldan azad edilməsi ilə ölkəmiz və bütövlükdə region yeni strateji inkişaf mərhələsinə qədəm qoyub. Prezident administrasiyasının və işğaldan azad edilmiş ərazilərdə məsələlərin mərkəzləşdirilmiş qaydada həlli ilə bağlı əlaqələndirmə qərargahının rəhbəri Samir Nuriyev, qərargahın 3 illik fəaliyyətinin yekunlarına həsr olunan iclasda belə dedi: Vurğuladı ki, işğaldan azad edilmiş bütün ərazilərdə Azərbaycanın konstitusiya quruluşu və suverenliyi tam bərpa olunub. Bu gün Azərbaycan xalqı öz tarixinin ən şanlı və qürurverici dövrünü yaşayır. Samir Nuriyev qərargahın ötən 3 illik fəaliyyəti dövründə işğaldan azad edilmiş ərazilərdə dövlət başçısının verdiyi tapşırıqlara əsasən 20 miqyaslı bərpa quruculuq layihələrinin həyata keçirildiyini, yeni şəhər və kəndlərin salınması istiqamətində işlərin sürətlə davam etdiyini diqqətə çatdırdı. Daha sonra iclasın gündəliyinə uyğun olaraq anti-terror tədbirlərinin nəticəsində suverenliyin bərpa edildiyi ərazilərdə zəruri məsələlərin həlli istiqamətində görülən işlər, işğaldan azad edilmiş ərazilərə böyük qaydışa dair birinci dövlət proqramı çərçivəsində həyata keçirilən işlərin cari vəziyyəti, geri qayıdan əhalinin məskunlaşmasının təhlükəsizliyinin və dayanıqlı məşğulluğunun təmini, azad edilmiş ərazilərdə kənd təsərrüfatı təyinatlı torpaqlardan səmərəli istifadənin və rəqabət qabiliyyətli aqrar istehsalın təşkili ilə bağlı məruzələr dinlənildi. Qarabağ və Şərgi Zəngəzur iqtisadi rayonlarında ərazilərin mina və partlamamış hərbi sursatlardan təmizlənməsi sayəsində aparılan işlərə dair məruzə təqdim edildi. Prezidentin xüsusi nümayəndələrinin məlumatları dinlənildi. İcrasın sonunda prezident tərəfindən qarşıya qoyulan vəzifələrin yerinə yetirilməsi istiqamətində müvafiq tapşırıqlar verildi. Rövşən İlyasov, AzTV Xəbər.